Android ve Chrome kimi xidmətlerde təhlükəsizlik boşluğu tapanlara her il milyonlarla dollar ödeyen Google şirkəti 2020-ci ilə bağlı bəzi statistikalar açıqlayıb. Şirkət ötən il məhsullarında qüsurları aşkarlayan insanlara 6,7 milyon dollar ödədiyini açıqlayıb. Verilən açıqlamaya görə sözü gedən məbləğ 62 ölkədən 662 təhlükəsizlik araşdırmacısına təqdim edilib. Bu, Google şirkətinin bugünə qədər təhlükəsizlik tədqiqatçılarına verdiyi ən böyük pul mükafatıdır. Bununla indiyə qədər verilən mükafatların ümumi məbləği 21 milyon dollara çatıb.